Xoruz fransızların milli simvoludur. Ona görə də onlar tez-tez xoruzlanmağı sevirlər. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov Fransanın reaksiyalarına atmaca ilə cavab verib. Bir qədər sonra daha ətraflı məlumatınız olacaq. Axşamınız xeyir olsun. İTV Xəbərə baxırsınız. Xəbər bələdçin isə mən olacağım. Jali Həsənli. Qazanc dalınca getmək o demək deyil ki, biz unikal şəhərimizi eybəcər binalarla körlayaq. Prezident İlham Əliyev qanunsuz tikililərlə bağlı sahibkarlara xəbərdarlıq elədi. Quru qoşunlarının minatan bölmələri ilə təlim atış çalışmaları yerinə yetirildi. Ukraynada qaynar nöqtədə olan azərbaycanlılar təxliyə edilməkdədir. Rusiya-Ukrayna müharibəsində itkilər artır. Bugün tərəflər yenidən danışıqlar masasına oturacaq. Xoruz fransızların milli simvoludur. Ona görə də onlar tez-tez xoruzlanmağı sevirlər. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov Fransanın təpkilərinə atmaca ilə cavab verdi. Dünyada baş verən son hadisələr neft qiymətlərini artırmaqdadır. Brent markalı neftin qiyməti 119 dollara çatdı. İndi isə təfərrüatı ilə. Prezident İlham Əliyev Tacikistanın Ali Məclisi Milli Məclisin sədri Rüstəm İmoməlini qəbul edib. Dövlət başçısı ölkələrimiz arasında parlamentlər arası əməkdaşlığın uğurla inkişaf etdiyini bildirib, iqtisadi, nəqliyyat və investisiya qoyuluşu sahələrində də yaxşı perspektivlərin mövcud olduğunu vurğulayıb. Rüstəm İmoməli parlamentlərimiz arasında əməkdaşlıq haqqında sazişin, həmçinin Bakı və Düşənbənin qardaşlaşması barədə sənədin imzalanacağını qeyd edərək, bunları dostluq əlaqələrimizin yaxşı göstəricisi kimi qiymətləndirib. Əskər Əyyuboğlu Ələkbərov İçəri Şəhər Dövlət Tarix Memarlıq Qoruğu İdarəsinin İdarə Heyətinin sədri vəzifəsindən azad edilib. Şahin Kamiloğlu Seyidzadə İçəri Şəhər Dövlət Tarix Memarlıq Qoruğu İdarəsinin İdarə Heyətinin sədri təyin edilib. Prezident İlham Əliyev bununla bağlı sərəncamlar imzalayıb. Bakı şəhərinin bütövlükdə memarlıq ansambli unikaldır. Bakıda qədimliklə müasirlik arasında vəhdət var. Müasir memarlıq Bakının qədim tarixi simasını pozmamalıdır. Bunu Prezident İlham Əliyev Şahin Seyidzadəni İçəri Şəhər Dövlət Tarix Memarlıq Qoruğu İdarəsinin İdarə Heyətinin sədri vəzifəsinə təyin olunması ilə əlaqədar video formatda qəbul edərkən deyib. Dövlət başçısı qanunsuz tikililərlə bağlı sahibkarlara xəbərdarlıq da edib. Bakı inkişaf edir, büyüyür. Və son vaxtlar Bakının memarlıq məsələlərinə xüsusi diqqət göstərilir. Vaxt var idi ki, Bakıda inşa edilən eybəcər, yöndəmsiz binalar göbələk kimi üzə çıxırdı. Heç bir memarlıq normalarına uyğun gəlməyən, heç bir əmsallara cavab verməyən memarlıq əmsallarına. Bu yöndəmsiz binalar Bakının bəzi yerlərinin simasını, əfsuslar olsun ki, mənfiyə doğru dəyişmişdir. Ancaq son vaxtlar bu məsələyə ciddi nəzarət var. Dövlət tərəfindən bütün bu məsələlər tənzimlənir və icazəsiz, qanunsuz tikillərin sayı xeyli azalıbdır. Amma hələ də belə hallar var və mən bütün qurumları, dövlət qurumlarını və sahibkarları xəbərdar etmək istəyirəm ki, buna yol verilməyəcək. Xüsusilə sahibkarlara müraciət edirəm. Qazanc dalınca getmək o demək deyil ki, unikal şəhərimizi eybəcər binalarla biz körləyək. Buna biz imkan verməyəcək. Qanunsuz tikillərə son qoyulmalıdır. Bütün bu məsələyə nəzarət edən orqanlar çox ciddi bu işlərə yanaşmalıdır. Bakı şəhəri icra hakimiyyəti, Bakı şəhərində yerləşən rayonların icra başçıları və əminəm ki, bundan sonra Bakı vahid memarlıq konsepsiyası əsasında inkişaf edəcək. Davam edirik.
Ermənistan Silahlı Qüvvələrinin bölmələri ötən gecə dövlət sərhəddinin Tovuzqala rayonunun Çınarlı yaşayış məntəqəsində yerləşən mövqələrindən Azərbaycan ordusunun Tovuz rayonunun Köxanəbi və Əsrik Cırdaxan yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqələrini müxtəlif çaplı silahlardan atəşə tutub. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Xəbərə görə ordumuzun qeyd olunan istiqamətlərdə yerləşən bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb. Azərbaycan ordusunun sıralarında şəxsi heyət və texnika baxımından itki yoxdur. Hazırda bu istiqamətlərdə vəziyyət sabitdir. Əməliyyat şəraiti bölmələrimizin tam nəzarət altındadır. Cari ilin döyüş hazırlığı planına uyğun olaraq quru qoşunlarının mina atan bölmələri ilə təlim atış çalışmaları yerinə yetirilib. Müdafiə Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, bölmələr atışdan əvvəl ərazidə açılma, atəş mövqələrinin tutulması və mina atanların döyüş vəziyyətinə gətirilməsi üzrə normativləri yerinə yetiriblər. Minatanlardan yarım düzünə tuşlama ilə tək hədəfə yerindən atəş üzrə təlim atış çalışmaları müvəffəqiyyətlə icra olunub. Bölmələrin təlim prosesi vətən müharibəsində qazanılan döyüş təcrübəsi nəzərə alınaraq uğurla həyata keçirilir. İTV xəbərə baxırsınız. Ukraynadakı vətəndaşlarımızın ölkəmizə təxliyəsi davam edir. Çətin vəziyyətdə qalan azərbaycanlılar ilk olaraq Rumıniya və Moldovaya, oradan isə qardaş Türkiyəyə keçiblər. Qeyd edək ki, həmvətənlərimiz bugün Bakıya çatacaqlar. Sərhəddə aparacaqlar, oradan da avtobusdan bizi yola salacaqlar. Ukraynada azərbaycanlıların təxliyəsi davam edir. Onlar Polşa, Rumıniya, Slovakiya, Moldova sərhədinə keçməklə Ukraynanı tərk edirlər. Ukraynada yaşayan həmvətənlərimizdən 1700-ü Moldova, 300-ə yaxını isə Rumıniya ərazisi vasitəsilə təxliyə olunub. Rumıniyadakı həmvətənlərimiz artıq avtobuslarla Türkiyəyə yola salınıb. Kiyevdən və Xarkovdan gələn iki qatarı sərnişinlərin, yəni bizim vətəndaşlarımızı birləşdirərək Moldova, gördüyünüz Moldova qatarına mindirmişik. Bugün qatar Buxarestdə yol tuturdur vətəndaşlarımızla birlikdə. Yaxın günlərdə təyyarə vasitəsilə, avtobus vasitəsilə vətəndaşlarımız vətənə qayıdacaqlar. Təxliyə üçün müraciət edən Azərbaycan vətəndaşlarını qeydiyyat alaraq təxliyəsinə bağlı bütün tədbirləri həyata keçirilir. Azərbaycan Respublikasının dəstəyi ilə charter reysləri həyata keçirilir və bizim əməkdaşlar gecə gündüz sərhəddən Azərbaycan vətəndaşlarını qarşılayaraq avtobuslarla hava limanına, oradan da vətənə yola salırlar. Təxliyə olunan azərbaycanlılar isə yüksək səviyyədə qarşılandıqlarını deyirlər. Çox gözəl idi, çox hər şeylə təmin elədilər. Uşaqlara pampers, oyuncaqlar, yemək, içmək, səhər-səhər 8-də durdular, zaftırıq verdilər bizə. İndi də maşın göndəriblər bizə. Bizi Rumıniyanın Buxarest şəhərinə yola salacaqlar, aparacaqlar. Təxliyə olunanlar arasında ailə başçıları da var ki, Ukraynada qalıblar. Onlar Ukrayna vətəndaşı olan həmvətənlərimizdir. Hazırda müharibə getdiyi üçün Ukrayna vətəndaşı olan kişilərin ölkəni tərk etməsi qadağan olunub. Azərbaycan diasporasına çox sağ ol demək istəyirik. Onlar bizə Odessa-dan Moldovaya gəlməyə köməklik göstərdilər. Bizi qalmağa yerlə və qidayla təmin etdilər. Çox xahiş edirəm ki, Xarici İşlər Nazirliyindən atamın da bizim yanımıza gəlməsinə köməklik göstərsinlər. Çünki biz onun da yanımızda olmasını istəyirik. Məlumat üçün deyək ki, Rumıniyadan gələn birinci, ümumilikdə isə sayca üçüncü charter reysi ilə azərbaycanlılar bugün Bakıya çatacaq. Xanlar Mehdiyev, İTV Xəbər. Rusiya-Ukrayna cəbhəsində 8-ci gün. Evlər dağıdılır, strateji obyektlər partladılır, mülki şəxslər açılan atəşlərdən həlak olurlar. Ukrayna Müdafiə Nazirliyi Rusiyaya məxsus hərbi təyyarənin vurulduğunu bugün açıqladı. Rusiya tərəfi isə Ukrayna tərəfinin Rusiyaya keçmək istəyən çinlilərə atəş açdığını qeyd edib. İtkilərin sayının artdığı bir məqamda dünya ölkələri tərəflərin hansı qərara gələcəklərini səbirsizliklə gözləyirlər. Tərəflər isə hələ ki razılığa gələ bilməyiblər. Місто Буча, 3 березня 2022 року. Піднімаємо український прапор над містом.
Kiyev vilayətinin Buça şəhəri Ukraynalı hərbçilər öz bayraqlarını qaldırır. Artıq şəhərin enerji ilə təminatı da bərpa olunub. Prezident aparatı rəhbərinin müşaviri Aleksey Aristoviç isə təkcə dünən qarşı tərəfin 3000-dən çox itkisinin olduğunu açıqlayıb. Müdafiə Nazirliyi isə Rusiyaya məxsus hərbi təyyarənin vurulduğunu bildirib. Səhər saatlarında neft bazasında yanğına şahidlik edən Çernigovda isə bu dəfə mülki infrastrukturun atəşə tutulduğu açıqlanıb. Paytaxtdakı son vəziyyətlə bağlı isə şəhərin meri məlumat verir. Şəhərdə vəziyyət çətin olsa da nəzarət altındadır. Gecə saatlarında paytaxtda bir neçə partlayış baş verib. Bu düşmənin raketlərini vuran silahlı qüvvələrin hava hücumundan müdafiə sistemlərinin səsi idi. Şükürlər olsun ki, dağıntı və qurban yoxdur. Dəmiryol vağzalının yaxınlığındakı istilik xətləri bu gün bərpa olunacaq. Şəhər administrasiyası Kiyevin mühüm infrastrukturunun fəaliyyətini təmin etməkdə davam edir. Rusiya Müdafiə Nazirliyindən də məlumatlar yenilənməyə davam edir. Belə ki, Rusiya tərəfinə keçmək istəyən çinlilər atəşə tutulub, onlardan ikisi ağır yaralanıb. Ukrayna tərəfi Hindistan, Çin və Vyetnamdan olan 6000-dən çox vətəndaşın Xarkovdan çıxarılmasına imkan vermir. Bir neçə şəhərdə humanitar fəlakət baş verir. Əməliyyat zamanı ümumilikdə 1612 hədəf vurulub. O cümlədən Ukrayna Silahlı Qüvvələrinin 62 komanda məntəqəsi və rabitə mərkəzi, 39 S-300, Buk-M1 və Asaz Zenit raket kompleksləri, 52 radar stansiyası, həmçinin yerdə 49, havada isə 13 təyyarə məhv edilib. Açıqlamalardan da göründüyü kimi hələlik tərəflər kompromisə getməkdən uzaqdırlar və müharibə davam edir. Fidan Şakir qızı, İTV Xəbər. Xoruz fransızların milli simvoludur. Ona görə də onlar tez-tez xoruzlanmağı sevirlər. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov Fransanın reaksiyalarını atmaca ilə cavab verib. Çıxışında mühüm məqamlara toxunan Lavrov, Ukrayna ətrafındakı böhranın həllinin tapılacağına əmin olduğunu da bildirib. Yeri gəlmişkən, bugün tərəflər arasında keçiriləcək görüşdən gözləntilər böyükdür. Rusiya tərəfi şərtlərinin çox minimal olduğunu, rəsmi Kiyev isə onların Ukraynada görə biləcəyi bir işin olmadığını və evlərinə gedib, Rusiyada rus dilli insanları qorumağı təklif edib. Bu arada Qərb ölkələri Rusiya və Belarusa qarşı yeni sanksiyalar tətbiq etməkdə davam edirlər. Swift şirkəti Rusiya banklarını martın 12-sində beynəlxalq ödəniş sistemindən ayıracağını təsdiq edib. Ukraynada vəziyyət gərgin olaraq qalır. Bütün bunlara baxmayaraq, Rusiya və Ukrayna arasında bugün danışıqların ikinci mərhələsi keçiriləcək. Rusiya nümayəndə heyəti danışıqlar üçün Belarusa gedib. Artıq Ukrayna nümayəndə heyəti də yola düşüb. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov isə Ukrayna ətrafındakı böhranın həllinin tapılacağına əmin olduğunu bildirib. Rusiyanın şərti minimaldır. Bizə söz veriblər ki, danışıqların növbəti mərhələsində öz mövqelərini təqdim edəcəklər. Hazırda nüvə müharibəsi haqqında söhbətlər gedir. Əvvəl cənab Stoltenberg özünü qərbdəki ən radikal qüvvələrə bəyəndirmək üçün deyib ki, NATO istədiyini edə bilər. Həmçinin nüvə silahını Şərqi Avropada yerləşdirə bilər. Gəlin ondan başlayaq ki, NATO bu barədə qərar verə bilməz. Onun nüvə silahı yoxdur. O, Amerikalılardadır. Fransalı həmkarın Jean-Yves Le Drian'ın nə söylədiklərinə baxmağı unutmayın. Fransalıların simvolu var. Xoruz. Bax, onlar tez-tez xoruzlanırlar. Deyib ki, Putin bilməlidir ki, Fransanın da nüvə silahı var. Bütün bunları biz demirik, onlar deyir. Danışıqlar fonunda prezident Volodymyr Zelenski Ukrayna xalqına müraciət edib. Müdafiəmizin bütün xətlərinin təhlükəsizliyi təmin olunub. Ruslar narahat olub. Odessa şəhərini məhv etmək istəyirlər. Amma Qara dənizin ancaq dibini görəcəklər. Dost ölkələrin bizə köməyi davam edir. Silah dəstəyi artır. Xaricdən 16000-dən çox əsgər döyüşmək üçün könüllü olaraq Ukraynaya gəlib. BMT Baş Assambleyasının xüsusi sessiyası çərçivəsində Rusiyanın Ukraynada hərbi əməliyyatlarını pisləyən qətnamə qəbul edilib. 141 ölkə qətnamənin lehinə, 5 ölkə əleyhinə səs verib. 35 ölkə bir tərəf qalıb. Qətnamədə Rusiyanın Ukraynada hərbi əməliyyatlar aparması pislənilir. Həmçinin Rusiyadan hərbi əməliyyatları dərhal dayandırmaq tələb edilir. BMT Baş Assambleyasının mesajı yüksək və aydındır.
Ukraynada hərbi əməliyyatlara dərhal son verin. Dərhal silahları susturun. İndi dialoq və diplomatiya üçün qapı açın. BMT nizamnaməsinə uyğun olaraq Ukraynanın ərazi bütövlüyü və suverenliyinə hörmət edilməlidir. Münaqişənin amansız nəticələri göz qabağındadır. Hazırda Ukraynada vəziyyət nə qədər pis olsa da, daha da pisləşmək təhlükəsi var. Rusiyanın BMT-dəki daimi nümayəndəsi Vasili Nebenzya isə bildirib ki, Qərb ölkələri BMT-nin bir sıra nümayəndə heyətlərinə Rusiyaya qarşı olan qətnamənin lehinə səs verməsi üçün birbaşa təhdidlərə əl atıb. Onun sözlərinə görə bu sənəd bizə hərbi əməliyyatları dayandırmağa imkan verməyəcək. Qərb ölkələri və transmilli şirkətlər Rusiya və Belarusa qarşı yeni sanksiyalar tətbiq etməkdə davam edirlər. Dünya Bankı Rusiya və Belarusda bütün proqramlarını dayandırıb. Almaniyanın Mercedes-Benz və Yaponiyanın Toyota avtomobil şirkəti isə Rusiyadakı zavodlarında istehsalı dayandıracaqlarını açıqlayıb. Rusiya-Ukrayna müharibəsinin davam etməsi neft qiymətlərini artırmaqdadır. Brent markalı neftin qiyməti 2013-cü ilin fevralından bəri ilk dəfə rekord qırıb. Hazırda Brent markalı neftin bir bareli 119 dollar təşkil edib. Azerlight markalı Azərbaycan neftinin bir barelinin qiyməti isə 3,75% artaraq 106 dollara çatıb. Avropada qazın qiyməti tarixi rekordu yenidən qıraraq 1000 kub metr üçün 2280 dollar ötüb. Bu barədə London birjasına məlumat verilib. Qiymət artımı Amerika Birləşmiş Ştatları, Avropa İttifaqı, Böyük Britaniya eləcə də bir sıra digər dövlətlərin Rusiyaya qarşı sanksiyalar tətbiq etməsi fonunda müşahidə olunur. Rəsmi şəkildə müəyyən edin, Qubadlı yoxsa Sanasar? Ermənistanın baş naziri Nikol Paşinyan parlamentdə çıxışı zamanı bunu müxalif şərəfim var və Ermənistan fraksiyalarından olan deputatlardan tələb edib. Paşinyan hesab edir ki, əgər müxalif fraksiyalar rəsmi şəkildə Qubadlını Ermənistan torpağı kimi tanıyacaqsa, o zaman onların liderlərini vətənə xəyanətə görə məhkəməyə vermək lazımdır. Əgər bu Qubadlı yox, Sanasardırsa, o zaman niyə sizin liderləriniz bu ərazilərin verilməsi ilə bağlı 20 il danışıqlar aparırdı və bunu ictimai şəkildə etdilər? Sizin qəbul etdiyiniz Madrid prinsiplərinə görə 7 rayonun Azərbaycana qaytarılması nəzərdə tutulmuşdu. İndi mənə deyin, satqınlar vətənlə bazarlıq edirdiniz, bəsdirin bura gəlib timsah göz yaşları tökdünüz. Ermənistan parlamenti gizli səs vermə zamanı dövlət başçısı postuna yeganə namizəd Yüksək Texnologiyalar Sənayesi Naziri Vagın Xaçaturyanı prezident seçib. Parlamentin spikeri Akop Arşakyan 71 deputatın Vagın Xaçaturyana səs verdiyini açıqlayıb. Prezidenti ikinci cəhddə seçmək mümkün olub. Birinci turda Vagın Xaçaturyanın prezident seçilməsi üçün 2 səs çatmayıb. Moldova prezidenti Maya Sandu Ukraynanın ardınca yaxın gələcəkdə Avropa İttifaqına üzvlüyü üçün müraciət etmək niyyətindədir. Bunu parlamentin sədri Igor Gross bildirib. Onun sözlərinə görə yaxın vaxtlarda prezident çıxış edəcək və detalları ictimaiyyətə açıqlayacaq. Maya Sandu Ukraynada baş verən hadisələrin Moldovanın Avropaya inteqrasiya prosesini sürətləndirməsinə təsir göstərdiyini deyib. Avropa rəsmiləri isə Ukraynadan 10 minlərlə qaçqını qəbul edən Moldovaya 20 milyon avro yardım ayıracaqlarına söz verib. Tacikistanın Ali Məclisi Milli Məclisinin sədri Rüstəm İmaməlinin rəhbərlik etdiyi nümayəndə heyəti Fəxri Xiyabana gələrək, xalqımızın ümummilli lideri Heydər Əliyevin xatirəsini dərin ehtiramla yad edib, məzarı önünə əklil qoyub. Görkəmli oftalmoloq alim akademik Zərifə xanım Əliyevanın da xatirəsi anılıb. Nümayəndə heyətinin üzvləri həmçinin Şəhidlər Xiyabanına gələrək ölkəmizin azadlığı və suverenliyi uğrunda mübarizədə canlarından keçmiş qəhrəman vətən övladlarının xatirəsini hörmətlə anıblar. Ardıca Əbədi Məşəl abidəsinin önünə əklil qoyulub.
Yüksəliş müsabiqəsində qeydiyyatdan keçmək istəyənlər üçün növbəti təlim Lənkəranda baş tutub. Onlara prosedur qaydalar izah edilib, bildirilib ki, layihənin məqsədi idarəçilik təcrübəsi yüksək olan vətəndaşları bir araya toplayaraq kadr bankını təşkil etməkdir. Müsabiqəyə 21-51 yaş arası 2 illik idarəçilik təcrübəsi olan ali təhsilli Azərbaycan vətəndaşları qatıla bilər. Müsabiqənin qalibləri 20 min manat məbləğində pul mükafatı qazanmaqla müxtəlif proqramlarda iştirak etmək imkanı əldə edəcəklər. Xatırladaq ki, bugünə kimi Lənkəran və Astara şəhərləri üzrə 234 nəfər müsabiqədə iştirak etmək üçün qeydiyyatdan keçib. Son tarix, qeydiyyat tariximiz mart ayının 31-də saat 18:00-da olacaq. Yəqin ki, həmin tarixdə biz tam açıq şəkildə deyəcəyik ki, nə qədər ümumi respublika səviyyəsində vətəndaş müraciət edib qeydiyyatdan keçib. Onlayn test mərhələləri olacaq, daha sonra isə əyani test mərhələləri olacaq. Belə hörmətli tamaşaçılar, bugünlük mənim sizə çatdıracaqlarım bunlardan ibarət idi. Sağ olun, salamat qalın.